qulağına. Buraxmırsınız məni bu oğul uşaqla. Mən kişiyəm, həmişə papaq deyəm mən. Adı kişiyəm, həmişə papaq deyəm mən. Ha, bizdə də vardır papaq həm də qeyrət. Sən hörmət elə eləyim sənə hörmət. Bir gün görüm veriliş aparır mətanət. Səninlə birgə Qarabağ deyəm mən. Səninlə birgə Qarabağ deyəm mən. Meyxana harda var qabaq deyəm mən. Ayxan, nə inirsən? Yaxşıyam. Soyuqdur axı. Demirəm, yenə tərsən. Deyirəm, nə inirsən? Dedən yellənirəm. Yellənirəm. Gəl, soyuqdur, gəl. Aşağı gelişmir ha. Şirket şiir çağır. Qoy, indi salatsan. İstidəli qoy. Qız, şokudur.
Sürə bilmişsin de. Skor 1-0. Yerə düşəcək, ver atın qoymalısa. Ay, maladəs.